Gözü təqdim elə. Mən sağ tanıyorum Abad kəndi. Abad Rovel'dən kola içsən. Günün neçə dənə kola içirsən? Gündə bir 15 kəsirə. Neçə litirik? 2 litirik. İndi sən nə istəyirsən? Mən onu istəyirəm ki, şirkətimiz Ağdaşın bir böyük marketindən desə yaxşı olar ki, mənə kömək eləsinlər kolama. İmkanı şəxslərdən kömək istəyirsən? 7-8 gəlir, 5-6 kişi olsun, zərər yox. Sən ancaq iğnə dərman istəmirsən, da ancaq sən kola istəyirsən. Ancaq kola, iğnə dərman lazımdır. Mən iğnə dərman koladır. Göstəriyorum butulkanı, neçə litr butulkalardırlar? 2. Gündə neçə dənə içirsən belə? 15 litr içirəm hər gün. 15 litr içirsən? Səhərdən axım 15 litr. Səhərdən axım 15 litr içirəm. İndi sən bu nə qədər bəs eləyəcəkdir? Bir saatda qutarır. Bir, üç litr, üç dənə çöçürük. Ancaq içirəm, bir saatda qutarır. Sən imkanlı şəxslərdən kömək istəyirsən. Mən imkanlı şəxslərdən belə kömək istəyirəm. İmkanlı şəxslərdən deyəndə şirkətdən əsas. Bunun şirkəti mənə kömək edir. Şirkətdə. Sən ancaq kola istəyirsən. Kola, şirkətinin kola istəyirəm. Kola istəyirsən. Bu Ağdaşın bir böyük marketinə desin ki, bu Ağdaş rayonunda Abbəkov Eldənizə heç olmasa gündə 5-6 kə kola versinlər. Yaxşı. Mənim yalnız dərmanım budur, ayrı dərmanım yoxdur mənim. Telefon nömrəm varsa? Yox, telefonum yoxdur, yox. Yaxşı, yaxşı, oğlu. Sağ ol.